yol əhvalatı. Mannheim'da yerli əhalən çox hansı işlə məşğuldur? Yəni, deyirsiniz, turistik bir şəhər deyil. Təbii ki, onların qazancıları turizmdən olmayacaq. Bəs əsasən yerli almanlar və ya gəlmələr nə işlə məşğuldurlar? Almanya'da ümumiyyətlə bütün şəhərlərdə istənilən işi tapmaq mümkündür. Yəni, Mannheim'da da siz istənilən bir sahə ilə məşğul ola bilərsiniz, istənilən bir ixtisasla məşğul ola bilərsiniz. Amma əsasən oranın Mannheim kənar ərazilərində sənaye obyektləri quraşdırılıb, zavodlar var, fabriklər var. Ki bu göstərir ki, əslində Mannheim'ın sahəsinin, ərazisinin əsasən sənayeləşmiş bir şəhər olduğunu göstərir. Onun kənarında da bir Ludwigshafen adlı şəhər var ki, o da Sumqayt'la qardaşlaşmış şəhər. Bəli. Hətta Sumqayt'da park var. Bəli. Eyni adlı bir park var. Mannheim'ın da əsasən belə deyək də əhalisi dediyim kimi sənaye tipli işlərlə məşğuldur. Yəni zavodlarda, fabriklərdə çalışır, amma istənilən sahə üzrə yenə də iş var. Mən özüm belə orada Hüquq bürosunda belə deyək bir praktika keçmişəm. Aydındır. Ludwigshafen dediniz. Deməli Ludwigshafen də deyir Sumqayt'la qardaşlaşmış şəhərdir. Sumqayt'la bağlı nələrsə var mı? Düzü mən görmədim orada. Çox duman ki var. Çünki qardaşlaşmış şəhərlər olanda bir küçə və ya bir park olur. Ola bilsin, olur, amma çox gəzməmişəm əslində o şəhəri. Sadəcə onun qardaş şəhər olmasının, yəni oxşarlığı nədədir? O da sənaye şəhəridir, Sumqayt da sənaye şəhəridir. Yəni Mannheim'dan daha çox sənaye şəhəridir, Ludwigshafen. Turistik baxımdan daha zəifdir Mannheim'ə baxanda. Sənaye şəhəridir, bu da yəqin təsir göstərən amillərdəndir. Bu Mannheim Almanya'nın xəritəyə baxanda hansı hissəsində yerləşir? Baden-Württemberg torpağında yerləşir. Baden-Württemberg də bir qədər cənub tərəflərdir. Belə ki, mərkəzə yaxındır, Frankfurt şəhərinin yaxınlığında yerləşir əslində. Frankfurtdan bir yarım saatlik qatar məsafəsindədir. Yəni, indi sizin danışdıqlarınız əsasında ora getmək eşqinə düşmüş insanlara konkret ora getməyin demək istəyirsiniz, mən belə anladım. Yəni, yox, getməyin demirəm. O mənada yox. Yəni, sırf Mannheim'a gedirəm kimi bir arzunuz olmasın. Sadəcə gedəndə o ətrafa, məsəl üçün Frankfurta, orada bir baş çəkə bilərsiniz. Bəli. Tövsiyə budur. Bəli, tövsiyə budur. Aydındır. Siz Almanya'da da təhsil almışsınız. Bəli. Hansı universitetdə? Bəli, Mannheim Universitetində təhsil almışam, belə orada da yaşamışam. Orada təhsil sistemini bir müqayisə eləsək, bir xüsusi detalları önə çıxartsaq. Azərbaycan təhsili ilə Almanya təhsili ümumiyyətlə köklü şəkildə fərqlənir. Təbii. Bizdəki, misal üçün, ümumi yanaşma necədir? Tələbəni müəyyən dərsi əzbərlətməyə məcbur edirlər. Hansısa imtihanları testlə verəndə istər-istəməz tələbələr onu əzbərləməyə məcbur olur və yaxud da dərsə əzbər soruşurlar bəzi müəllimlər. Düzdür, bizim də bəzi müəllimlərimiz var ki, mən Bakı Dövlət Universitetində oxumuşam, orada çox gözəl Avropa zehinli müəllimlərimiz var ki, insanlardan, tələbələrdən əzbər soruşmur nəyəcə dərsi, onlara nəsə dərk etdirməyə çalışır. Yəni, Almanya təhsilində də əsas məqsəd budur ki, tələbə dərsi dərk etsin. Dərk etsin. Üstəlik də praktiki cəhətdən də keyslər verirlər bizə. Misal üçün, mən hüquq oxuduğuma görə orada Avropa Məhkəməsinin keyslərindən daha çox dərs keçirdik. Nəinki adi nəzəri kitablar oxumaqdan. Yəni, keyslər üzərində biz öyrənirdik dərslərimizi. Üstəlik də orada qiymətləndirmə sistemi tədris boyunca yoxdur. Sadəcə sonuncu bir imtihanda bir qiymət verilir ki, bu tələbə keçə bilir növbəti dərslərə, yoxsa yox. Bizdə isə semestr boyu da qiymətləndirilir, həm də imtihanlar qiymətləndirilir. Yəni, tələbələri bir növ qiymət üçün oxumağa məcbur edirlər bizim təhsil sistemimiz. Yəqin ki, dövr dəyişdikcə bu islahatlar da genişlənəcək. Ümid edirəm, hə. Özün doğru olacaq. Müsbət yöndə bir tendensiya var. Bəli, əslində işartılar var, nəticələrini görəcəyik. Məsələn, sizin dediyiniz, adını çəkdiyiniz ölkənin təhsil sistemindən də müəyyən təcrübələri götürmək olar. Yaponiya təhsil sistemindən də müəyyən təcrübələri əxz eləmək olar və s. Tələbələr üçün yerli şərait necədir? Həm ödəniş baxımından, yəni kimlər ödənişdən oxuyur, kimlər ödənişsiz oxuyur orada? Amerikada bir ştat var idi, adını unutmuşam. Orada yerli insanlar ödənişsiz təhsil alırdılar, amma xaricdən gələnlər mütləq şəkildə ödəniş ödəməli idilər. Almanya'da elə deyil, Almanya'da alman dilində təhsil ödənişsizdir. Ola bilər ki, təkdük ixtisaslar olsun, alman dilində ödənişli olsun, amma əksərən bir 99% deyim, alman dilində təhsil ödənişsizdir. Bu həm xaricilər üçün keçərlidir, həm də yerli əhali üçün keçərlidir. İngilis dilində təhsillərdə də bəzi ixtisaslar var ki, ödənişsiz olur, amma bir çoxu ödənişli olur, İngilis və yaxud da başqa xarici dillərdə. Tələbələr üçün əslində orada çox böyük imkanlar yaradılıb. Birincisi, tələbələr üçün bir kampus var.
Tələbələr universitetə gedib səhərdən axşama kimi orada bütün işlərini görə bilirlər. Yəni həm dərslərində iştirak edirlər, həm dərslərə hazırlaşmaq üçün böyük kitabxanaları var. Yəni kitabxanalarda da dediyim kimi bütün istədiyiniz ixtisas kitablarını tapa bilirlər. Bundan əlavə kantinləri var. Bir neçə kantinimiz var. 3 dənə bizim kantinimiz var idi. Yeməkxanamız belə deyək. Orada da tələbələr istənilən formada bir qidalana bilirdilər. Kimi vegan idisə özünə uyğun menyu tapa bilirdi. Rahatdır yəni. Rahatdır, yəni hər bir şey rahatdır. Və tələbə kartı vermişlər bizə. Tələbə kartının da içərisində, bilmirəm, Azərbaycandakı digər universitetlərdə bu təcrübə varmı, yoxmu bilmirəm. Bakı dövlətdə yox idi tələbə təcrübə. İçərisində pul daxil edib, mədaxil edib, onu sonra kantində yeməkxanada istifadə edə bilirdilər. Kofe içə bilirsiniz, aparata salaraq, yemək yeyə bilirsiniz və s. Həmçinin də bu kitabxanada da keçərlidir o kart. O kart vasitəsilə biz kitabları bir növ icarəyə götürürdük, istifadəyə götürürdük. Müəyyən müddətdən sonra qaytarmalı olurduq və o bizim kartımızda qeyd olunurdu ki, filan kitab filan kəsədir. Yol əhvalatı. Babək bəy, siz orada Sürix şəhərində olmusunuz. Bəli, Sürix şəhərində olmusunuz. Sırf səyahət, məqsəd bu olub. Bəli, bəli. Niyə məhz Sürixi seçdiniz? Mən keçən ilin dekabrında, yəni yeni ildən qabaq bir gəzmək qərarına gəldim. Həm soyuqda Avropanı görmək istəyirdim. Əslində qaldığım şəhər Münxen şəhəri idi. Dostumun yanında qalırdım orada, amma oradan digər ölkələrə, digər şəhərlərə səyahət edirdim. Sürixə də belə bir qərar verdim ki, həm yaxın idi nisbətən, həm də başqa bir ölkə idi. Yəni başqa bir nisbətən başqa bir mədəniyyət. Amma almanca danışırlar orada. Sürixdə bəli, almanca danışırlar. Yəni yazıları da, dilləri də almancadır. Amma çox turist var deyənə, turistlərin sizi də turist sanıb, yəni ingiliscə danışa bilirlər. Satıcıları vəsair bəzən olur ki, şərqdən olur, bəzən başqa millətlərdən olur ki, zətən turistlər olur əksərən orada. Zürihədə necə getdim? Zürihə mən Münxen şəhərindən birbaşa avtobusla getdim. Bilirsiniz ki, Avropada bir Flixbus adlanan bir şirkət var, avtobus şirkətidir. Bu böyük bir şəbəkəni əhatə edir. Avropanın hər bir nöqtəsində demək olar aparırlar. Avtobusla. Avtobusla bəli. Bir 5 saatlıq yol idi. Səhər tezdən mindim, artıq günorta yaxın çatdım artıq Zürihə. Zürihdə də gəzməli, görməli yerlər adətən elə mərkəzi vağzalın, qatar vağzalının Hauptbahnhof adlanır alman dilində. Elə onun ətrafındadır, yaxınlığındadır. Elə birbaşa oradan çıxıb heç bir ictimai nəqlə minmədim düz orada. Minmək üçün də düzü ürək eləmədim. Çox niyə? Bahaydı çünki. Yəni Almaniya ilə müqayisədə ən azı 2 qat bahaydı orada qiymətlər. Qardaşlar, belə bir şey baxsın, dünyanın ən bahalı şəhərlərindən biridir. Bəli, bəli, bu öz yerində ən böyük banklar orada yerləşir. Elədir. Nə gözləyirsiniz ki siz? Yəni 30 qəpik olmalı idi gediş haqqı. Yox, təbii ki bu olmalı idi, amma yenə də yəni həm mən ictimai nəqliyyatda gəzməyi xoşlamıram. Yəni bayaq da dedim. Aydındır. O piyada gəzmək başqa məsələ. Daha önəmlidir. Belə piyada birbaşa düşdüm şəhərin əsas mərkəzi küçələrinə. Bahnhofstrasse adlanan bir mərkəzi küçə var. Elə birbaşa vağzaldan başlayır, şəhərin mərkəzinə qədər davam eləyir. Heç birinə avtonəqliyyat vasitəsi girə bilmir ora, sadəcə bir tramvay keçir oradan. Və ətrafı da, sağı, solu da bahalı-bahalı markaların olduğu bir alış-veriş küçəsidir. Çox qəşəngdir bəzəmişlər yeni il qabağı. Bu arada Christmas qabağı idi. Siz neçənci il idi? 2022-də. Hə, təzə gəlmisiniz. Keçən ilin sonunda. Christmas qabağı idi, çox qəşəng bəzənmişdi şəhər ümumiyyətlə, işıqlarla və s. Yəni, möhtəşəm bir idi. Düzdür, biraz yağış yağırdı, biraz səyahətmə azmaz da olsa mani oldu. Çətirlə gəzməli oldum. Amma möhtəşəm bir təcrübə idi Zürih. Zürihdə Bahnhofstrasse ilə düşdüm aşağı, elə sağım solum əslində elə tarixi binalarla doludu. Nə yaxşı ki, İsveçrə 2-ci dünya müharibəsində zədə almayıb. Ona görə də bütün tarixiliyi nə varsa indiyə kimi qoruyub saxlaya biliblər. Almaniyadan və yaxud da digər ölkələrdən fərqli olaraq. Orada gəzdim, bir sed yalan olmasın, bir 18 min addım atmışam. Orada Sürix gölü də var. Düzü getdiniz mi o tərəfə? Yox, ora getmədim düzü. Mənim getdiyim yerlər çayın ətrafı idi. Zaten orada çayın ətrafında yerləşir şəhər. Və o körpülər var orada, məşhur körpülər var. Şəhərin bu tərəfinə keçirsiniz, başqa bir mənzərə açılır qabağınıza. Körpünün digər tərəfinə isə başqa bir mənzərə açılır qabağınıza. Çox böyük və möhtəşəm kilsələri var idi. 4-5 dənə məşhur kilsələri var. Mən baxıram, siz dedikcə Müqəddəs Pyotr kilsəsi var orada. Hə, St. Peter's Kirkə adlanır. O çox qədim bir tarixi var. İşte, hadisə 1000-ci illərdə falan dikilib. Ondan başqa
bir Grossmünster, yani Zürihin simvollarından biri de o da Grossmünster kilisesidir. O da romanesk stilinde bir tikilmiş bir kilisedir, möhteşem bir kilisedir. O da 1500-cü illərdə tikilib hardasa. Onlara düzü birinə daxil olmağa çalışdım ki, içərisini görüm ən azından, amma həmin tarixdə bir qədər xristiyanların dua etmə, ibadət etmə vaxtları idi, yəni ziyaret edənləri buraxmırdılar, sadəcə ibadət edənləri buraxdılar. Mən də xristiyan olmadığıma görə girə bilmədim içərilərinə, baxa bilmədim. Vasa Kirke adında bir nədə bir ada, kiçik bir adanın içərisində düzəldilmiş bir kilisələri var idi. O da təqribən 13-cü əsrin abidəsidir. Və maraqlıdır ki, Frau Münster adında bir xanımların kilisəsi var idi orada. O da o isə ən qədim kilisələrdən biri sayılır. 853-cü ildə inşa edilir. Uy, uy, uy. Və o tarixdən bu tarixə qədər sağ salamat gətirib çıxarır. Heç mi restorasiya olunmuyor? Çox güman ki, olub. Olur. Çox güman ki, olub. Amma Avropada abidələrə baxsanız, onların restorasiyasını görəndə bilmək olmur ki, bu yəni dəyişiklik edilib, üzərində edilməyib. 853-cü il hara? Təbii ki, hə. Yəni, mümkün deyil də, yəqin əl dəyilməsin. Mütləq şəkildə keçir, sadəcə olaraq elə bir formada restorasiya edirlər ki, yəni orijinalından seçilmir az qalır. Hə, aydın. Bundan başqa da, kilisələrdən başqa da orada bir opera yeri var idi, opera house var idi. Opera house da Zürihin ən məşhur nöqtələrindən biridir, bəmbəyaz bir binadır, möhtəşəm bir binadır. Düz operaya girmədim orada da. Mənim oradakı səyahətim əslində bir günlük idi. Səhər gəlib, axşam çıxmaq istəyirdim oradan, qayıtmaq istəyirdim. Amma bəxtimdən biraz, bəxtsizliyimdən daha doğrusu belə deyim, ya da ki, mən düzgün araşdırmadan getmişəm deyənə. Elə bir tarixdə getmişdim ki, 24 dekabr idi səhv etmirəmsə, artıq 5-in yarısı idi səhv etmirəmsə, artıq bütün şəhər bağlandı. Bütün dükanlar, bütün abidələr, bütün hər yer bağlandı. Bircə bəzi restoranlar açıq qaldı. Onların Christmas qabağı, belə deyək də, ibadət günüymüş səhvimə. Ona görə hər yer bağlandı və yaxşı ki, bir neçə suvenir almışdım o vaxta qədər. Yəni, gecə qalmadınız? Yox, gecə qalmadım. Haradasa 10-un yarısı yox, 8 idi. Artıq mən qatara minib qayıtdım. Qidalandınız yəqin ki. Təbii ki, hə. Bu, bahalı şəhərdə ən bahalı yeməyin qiyməti neçə idi və ən bahalı yemək hansıydı? Ən bahalı yemək düzü bilmirəm, yəni ən bahalı yerdə oturmadım, amma bahalı restoranlar kifakədə var idi. Ən azı bir yeməyin qiyməti, bir 40 frank filan idi. İsveçrə frankı da avroyan aşağı-yuxarı eyni idi, bir qədər yuxarıdır məzənnəsi. Çox doluydu düz restoranlar, yəni restoran axtarırdım ki, yerli yemək yiyə bilim. Onların deyəsən, yerli yeməkləri çox da deyil, çünki... Əsasən kartofdur. Əsasən kartofdur və müxtəlif Avropa ölkələri, misal üçün İtaliya mətbəxini də transfer ediblər özlərinə, ən çox Alman mətbəxini İsveçrə transfer edib özlərinə, yəni belə də olar. Onların bir özəl yeməkləri var ki, qədimdən bəri yiyirlər, əvvəllər deyilənə görə sadəcə səhər yeməklə istifadə edirlər. Rösti adlanır. Rösti. Rösti. Bildiyimiz kimi kartofdur, rəndədən keçirilir, biraz içərisində yumurta qatılır və s. digər ədviyyatlar qatılır və olur yemək. Yemək. Və buna tarixi bir yemək deyirlər. Dadına baxmışsınız? Dadına baxdım. Bəli, dadına baxmasaydım olmazdı. Maraqlıdır. Maraqlı dadı var idi. Möhtəşəm bir şey deyildi, amma adın yazım yeməyə dəyər. Hazırlayaram. Hə, Rösti adında. Resetdən taparsın yəqin ki, internetdən və yerli pivələrinin dadına baxdım, çox qəşəng pivələri var idi və olmazsa olmaz Zürihə və yaxud da Almaniyaya getmişsinizsə sosis yeməsəz, mümkün deyil oradan qaydasız. Onların da dadına baxdım, bir qəşəng fərqli-fərqli sosislərdən biraz-biraz yığmışlar tabağa. Bəyəndim yeməklərini, düzdür, baha oldu. Hər şey bəyənən adamı oxşamırsınız, onu bəyənmişsinizsə, deməli, doğrudan da bəyənləsi bir şeydir. Yox, doğrudan dadlı idi. Bir 40 franka yaxın pul çıxdı orada. Hər şey, pulu fikirləşməyin, qazanarsınız. Əsas odur ki, təcrübə idi. Bəli, əsas odur ki, təcrübədir. Sonra İspaniya təcrübəniz də var sizin. İspaniya deyəndə həmişə belə əyləncə yada düşür, festivallar yada düşür. Daha çox çılğın formada istirahət eləmək istəyən insanların yeri yada düşür. Düzdür, orada da, məsəl üçün, Barcelonada və digər şəhərlərdə tarixi abidələr, tarixi yerlər çoxdur. Amma əsasən mən gözümün qarşısında o çılğın insanları görürəm İspaniya deyəndə. Siz necə orada özünüzə şərait yarada bildiniz? Mən Barcelona şəhərinə səyahət eləmişəm İspaniyada. Barcelona klubunun da fanatı olduğumu görə əslində birbaşa, yəni Barcelona düşünürdüm. Camp Nou-nu da ziyarət elədim bu arada orada, bütün muzeyini, onların bütün geyimi, soyunma otaqlarından tutmuş, koridorların hər birini gəzdik.
Əsas məqsəd elə Camp Nou-nu görmək idi. Digərləri bəhanə idi. Bir sual verim sizə. Camp Nou, mən də Barcelona azarkeşiyəm. Düzdür, hələ qismət olmayıb oraları gedib gəlmək. Ona görə bir istiqamət verin mənə. Stadiona həftənin bütün günləri daxil olmaq rahatdırmı və şərtlər necədir? Oyun olan günlərdə buraxmırlar təbii, ki, amma yay vaxtı adətən onlar istirahətdə olurlar futbolçular və səhv etmirəmsə həftənin müəyyən bir günləri ayrılıb ziyarət üçün. O da yəqin ödəniş qarşılığında. Təbii ki, təbii ki, biletləndir, biletlə ödənişlidir. Çıxışda da sizi möhtəşəm bir mağaza qarşılayır. Barcelona'nın formaları və digər aksesuarların satıldığı bir mağazadır. Fanatsızsa mütləq ora getsəz, mütləq baş çəkməyinizi tövsiyə edirəm. Stadion televizordan belə çox əzəmətli görsənir. Canlı yəni, görsəz bax, ümumiyyətlə. Canlı hansı təəssüratlar yaranır insanda? Yəni soyunub geyinmə otağına kimi icazə verirlər. Bəli, bəli, hər bir yerə icazə verirlər. Hətta hamam otağına da gedir. Bəs bu da mənim maraqlı olmadığına görə ümumiyyətlə getmədim. Hə də, adi bir yerdir yəni. Bildiyimiz yerdir. Futbolçuların stadiona daxil olduğu bir koridor vardı. Əsas məşhur koridor. Oralara gedər hər biri. Bəli. Bircə stadionun otunun üzərinə ayaq basmağa qoymurlar. Amma kənarlarda gəzə bilirsiniz. Aydındır. Və stadiondan çıxdınız. Stadiondan çıxdım. Getmişkən Barcelona'nın digər ərazilərində gəzim dediniz. Bəli, bəli, mütləq şəkildə gəzmək lazımdır. Ora avtobusla getmişdim mən. Düzü biraz yorucu avtobus səyahəti olmuşdu. Aha. Bir 13 saatlıq bir avtobus səyahəti oldu. Parisdən ora avtobusla getdim. Amma şəhərdə metro avtobus sistemi çox gözəl işləyir. Tramvay da var orada. Düzdür, Almanya və digər Qərbi Avropa ölkələri kimi möhtəşəm sistemdə deyil. Amma çox qəşəng işləyir, yəni bizdən daha irəlidir onların sistemləri. Orada ən möhtəşəm bir simvolu var da, bahis olan simvolu var ki, La Sagrada Familia adında bir möhtəşəm bir kilisə var. Onun da müəllifi digər möhtəşəm adlilərdən müəllifi olduğu kimi memar Antoni Gaudi-dir. Antoni Gaudi də 19-cu əsrdə, 19-un sonları 20-ci əsrin əvvəllərində yaşayıb yaradıb. La Sagrada Familia içərisində girə bilmədim, təəssüf ki, vaxtım az idi. Amma çölündən əməlli başdı, yəni insan valiq olur. Yəni, onu gördükcə, yəni şəhərin də bir çox nöqtəsini görsənir bu arada. Onun, səhvəmsə, ona yaxın qülləsi var, nazik qüllələri var və onlar hər yerdən görsənir deyimi var. La Sagrada Familia-dan sonra mütləq görməli olduğunuz yerlərdən biri də Park Güell-dir. Park Güell də vaxtı ilə bir saray kompleksi kimi tikməyə çalışıblar onu. Onu da Gaudi inşa eləyib 1914-cü illər arasında. Və orada elə Gaudinin öz evi də var, yaşadığı evi də var, o muzey də yerləşir orada. Sonradan alınmayıb layihə və onu parka çeviriblər. Və çox möhtəşəm bir rəngarəng bir parkdır. Niyə alınmadığı barədə nələrsə var mı? Sərmayə alıb tapa bilməyiblər vaxtı ilə ki, onu inkişaf etdirsinlər. Yəni, uzun müddət davam etdiyinə görə inşası, yəqin ki, bir hökmdarın və yaxud da bir kralın dövrünə kifayət etməyir və digər ondan sonra gələn xələflər isə ona sərmayə yatırmaq istəməyiblər və bunu əhaliyə açıq bir parka çeviriblər. Və məncə çox uğurlu bir qərar olub. Yəni Park Güell-ə getsəz, çalışın günorta 4-dən əvvəl gedəsiniz. Çünki giriş pulludur, biletləndi. Və biletləri də əvvəldən almağınızı tövsiyə edirəm. Mən səhv elədim, oradan gedib almağı düşündüm, amma ala bilmədim artıq. Bağlı oldu artıq. Yəni əsas gəzməli, görməli yerlərini bir qədər bağladılar və kənarlarını görə bildik. Ondan sonra isə ən məşhur küçələri var. Küçəsindən biridir. Barcelona La Rambla adlanan bir küçədir. Mərkəzi küçədir. Hər iki tərəfində avtomobil yolları gedir, amma mərkəzi bir növ park kimi salıblar. Ağaclıqlar və s. var. Sağında, solunda alış-veriş mərkəzləri, turistik mağazalar və s. var. Və ta mərkəzi küçədən Barcelona'nın mərkəzi bir küçəsi var. Oradan ta limana qədər inir həmin küçə. Limanda da çox qəşəng restoranları var. Orada ilk dəfə Sangria tatdım. İlk dəfə təcrübəm o idi. Sangria? Sangria, bəli. Meyvəli çaxırdı, belə deyək. İçərisində meyvələr var və soyuq ikram olunur, belə deyək üçə. İlk dəfə onu dadıdım, bir qədər də başıma bir balaca az qala hadisə gəlirdi. Elə bir qədər sərxoş kimi olmuşdum. Yəni, ilk dəfə dadıdığıma görə dadını bilmirdim necə olur. Daha çox tutdu. Tutdu və az qala çantamı qoyub getmişdim. Vay, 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 vay. Yolun yarısını qayıdandan sonra yadımda ki, çantam yoxdur. Qayıtdım, təzəmi bir də götürdüm. Yaxşı ki... Ərazidə tək idiniz. Hə, tək idim. Və yaxşı ki, ofisiantlar götürüb saxlamışlar ki, bəs müştəri birdən qayıdar, qaytarar. Qayıtdım ilə qaytardılar. Orada ümumiyyətlə necədir? Yəni, nəyinsə itəndə filan olanda...
Yəni orada hər kəs tövsiyə edir ki, bir qədər ehtiyatlı davranın. Barcelona'da. Barcelona'da, əsas da bu La Rambla küçəsində. Çünki çox sıxlıq bir küçədir, insanlar çoxdur. Oğrular da var. Çox güman ki, oğrular da var deyənə tövsiyə edirlər ki, ehtiyatlı olun ciblərinizdən və s. Yəni qiymətli əşyalarınızı ehtiyatlı saxlayın üstlərinizdə. Yerli əhalidən gəlin biraz danışaq. Davranışlar necədir? Bilirik ki, orada bir Kataloniya məsələsi də var. Kataloniya ruhunu hiss eləmədim düzü mən orada. Aha. Yəni İspanlarla Katalonların qarşı durması kimi bir şey hiss eləmədim. Mən elə o atmosferi öyrənmək istəyirəm sizdən. Amma nəsə hiss elədinizmi? Yox, hiss eləmədim düzü. Mənim hiss elədiyim oldu ki, İspan milləti, yəni bilmirəm onlar Kataloniya idi mi tam yoxsa qarışıq idi mi? Çox istiqanlıdılar. Dəhşət istiqanlıdırlar və onlardan siz onları görən kimi sizlə münasibət qurmasalar belə, gözləri ilə qanınız qaynır artıq. Yəni yaxınlaşsa sadəcə illərin dostu kimi bir söhbət edə bilirsiniz onlarla və yardımsevərdilər. Yəni hər anı sorursa canla başla sizə izah eləməyə çalışırlar. İngiliscə bilməsələr də başqa bir adam tapırlar yolunu, deyirlər ki, bu adama falan yer lazımdır, getməlidir falan yerə, falan yerə. Düzdür, mən o vaxtı mobil internetim yox idi orada gəzəndə, xəritədən istifadə edirdim, ona görə bir çətinliyim çəkirdim. Çətinliyim olurdu ki, bura necə gedim, metro xətti hardadır və s. Biraz qarışıqdır onların da metro xətti bizimkindən. Daha çox sıx şəbəkəsi var metrolarında və s. Onunla bağlı yəni yardımsevərdilər. Və şəhərin də ab-havasında sanki bir canlılıq var. Yəni düzdür, bir çimərli şəhər deyil Barcelona. Amma yenə də böyük bir turist axını var ora. Və çox canlı şəhərdir. Sanki ad özü çəkir adama. Barcelona adı özü çəkir ki, gəl, gəl, gəl. Yəni, bu maraqlı bir şeydir. Söhbət təkcə futboldan getmir. Ümumiyyətlə, ad olaraq da çox çəkici bir addır. Siz başqa hansı istiqamətlərdə hərəkət eləmişsiniz? Təkcə İspaniyada yox, ölkə baxımından. İspaniyada deyirsiniz, yoxsa... Yox, yox, ümumiyyətlə, İspaniyada çıxsa. Ümumiyyətlə, mən keçən ilin sonunda elə Viyana və Zalsburq şəhərlərində oldum, Avstriyada. Viyana və Avstriyada, Salzburgda oldum, orada da əslində hərəsində bir gün oldum. Salzburg Almaniya yaxın idi, Münchenə yaxın idi və bir saat yarımlıq, belə deyək də, Bakı-Şamaxı yolu kimi bir şeydir, yaxınlar birbirinə xeyli. Və avtomobillə getdik dostumla, ziyarət etdik oranı. Xoşbəxtlikdən də Dünya Çempionatı finalına rast gəlmişdik. Həmin gündə getmişdik oranı ziyarət etməyə. Gəzdim Salzburgu ilk görəndən. Çox bəyəndim. Yəni, Salzburgda düzdür, bir Alman abı havası var. Nə də olsa Avstriya millətinə, Almanya milləti eynidir. Amma Almaniyadan fərqli bir şəhərlərinin görünüşü var. Oxşar olsalar da, millətlər eyni olsa da, tərzləri bir qədər fərqlidir Avstriyalıların. Salzburgun da ümumiyyətlə abı havası mənə çox xoş təsir bağışladı. Yəni, Viyana ilə Salzburg arasında da böyük fərqlər mövcuddur. Hə, biri təbii ki, paytaxt şəhərdir və mədəniyyət ocağıdır bir növ. Əslində, Salzburgda da böyük bir mədəniyyət yerləşir, orada böyük sənətkarlar yetişib. Amma Viyana tamamilə başqa aləmdir təbii ki. Viyana mərkəzi ilə kənarları bir qədər fərqlidir. Müasirliklə, tarix bir-birindən içsədir orada. Vəhdət təşkil edir və bəzi bölgələr var ki, sırf müasir dizaynladır. Misal üçün, mərkəz vağzal ətrafı ərazilərinə getsələr ziyarətçilər, orada yeni müasir şüşədən ibarət binalar görə bilərlər, müasir muzeylər görə bilərlər. Amma şəhərin mərkəzinə doğru, yəni köhnə şəhər ərazisinə, içəri şəhər tərəfi gəlsələr, artıq onları ancaq və ancaq tarixi abidələr qarşılayır. Tarixi şəxsiyyətlərin heykəlləri olsun, abidələr olsun qarşılayır. Möhtəşəm bir yerdir. Çox maraqlıdır ki, bayaqdan fikir verirəm, siz getdiyiniz yerlərdə elə bir gün, bəzən yarım gün qalıb qayıdırsınız. Bu sizin tərzinizdir, yoxsa daha çox şəhəri görmək istəyindən belə gəlir? Qısa müddətli səfər eləmişdim mən əslində son dəfə Almaniyaya və vaxtım da az idi əslində. Ona görə çalışırdım ki, maksimum dərəcədə görə biləcəyim qədər çox şəhər görüm. Ona görə də qalıb bir qədər vaxt itirmək istəmədim. Çünki qalsam bir gecəni itirmiş oluram. Belə gecəni mən qayıtmaqla keçirtmiş oldum. Və qayıdıb növbəti gün başqa bir yerə gedirdim. Aydındır. Bayaq biz İsveçədən, Sürixdən danışırdıq. Siz indi o ab havanı görmüşsünüz. O yaşam tərzini görmüşsünüz orada. Müəyyən qiymətlərdən də xəbərdarsız deyə müəyyən bir rəqəm çıxarda bilərik, düşünürəm. Getdiyiniz yerlər arasında ən bahalı yer ölkə İsveç olub, təbii ki. Məsələn, bir 10 günlük səfər təşkil eləmək
lazım olsa təxminən insan nə qədər məbləğindən keçməlidir deyə düşünürsünüz? Tövsiyə edərdim ki, bunu ən azı bir 3-4 ay əvvəldən planlaşdırsınlar və otel rezervasiyalarını erkəndən eləsinlər və bayram qabağı rezervasiyalardan qaçsalar yaxşıdır. Yəni bayramdan xeyli əvvəldən ən azından otağı tutmağa çalışsınlar, oteli tutmağa çalışsınlar, daha ucuza başa gələ bilər. Mən getdiyim ərəfədə bir günü haradasa 150 frank falan idi otellərin qiyməti və bunu da ona vursaq ən azı 1500 frank. Sırf otel gecələmə xərci edir. Təbii ki, ucuzlarını tapmaq olar, hosteldə qalmaq olar filan ehtiyat eləmirlər, yəni ziyarətçilər. Hosteldə bir neçə adam bir yerdə qalır və tanımırsın onları. Bir qədər yəni, qiymətli əşyalarımızı çox diqqət mərkəzində saxlamalısı ki, kimsə götürə bilər. Amma otellərdə təhlükəsi daha yüksək olur, ona görə də qiymətlərdə bir qədər yüksək olur. Amma yemək xərclərinə gəldikdə isə gündəlik ən azı bir 100 frankı kənara qoysalar, yaxşı olardı. Səhər, axşam gün orta yeməklərinə ən azı 100 frank gedəcək. Gəzmək isə şəhərin bir tərəfindən digər tərəfinə hər birinə ictimai aqret var. Amma yenə deyirəm, bahadır. Qiymət təxminən necə dəyişir? Bir gedişlik, orada biletlərin növləri fərqlidir. Bir istiqamətli və bir gedişli və zonalara bölünür şəhər. Eyni zonada hərəkət etmək istəyirsəniz, bir istiqamətli bilet səhv etməsə 4 frank falan idi. 4 frank da haradasa, yəni bir gedişli bizdəki 30 qəpik ilə müqayisə eləsəz, 8 manata yaxın məbləğ edir. Yəni, dəfələrlə yüksək bir məbləğdir. Təbii ki, yüksək məbləğdir. Mən belə başa düşürəm ki, xüsusən də İsveçrə aşağı büdcəli turistlər üçün uyğun ölkə deyil. Bəli. Sadəcə sizin kimi bir gəlib oradan tur atıb qayıtmaq və ya başqa ölkəyə keçmək daha uğurlu ola bilər. Babək bəy, çox sağ olun. Mən sizə təşəkkür edirəm. Bilmirəm, növbəti səfəriniz hara olacaq, haranı planlaşdırırsınız? Şimali Avropa ölkələrini gəzmək istəyirəm, Danimarka, İsveç, Norveç ölkələrini gəzmək istəyirəm, oraları görməmişəm düzü. Qış vaxtı risk eləmirəm. Nəsə, Asiya ölkələri isə maraqlı deyil. İlk öncə bunları bitirib, ondan sonra Asiya ölkələrinə getməyi planlaşdırıram. Yaponiyanı, Koreyanı, Çini görmək istəyirəm Asiya tərəfində. Bu səyahət arzularınızın hamısının reallaşmasını diləyirəm. Minnətdarlığımı bildirirəm ki, dəvətimizi qəbul elədiniz. Studiyamıza təşrif buyurdunuz. Çox sağ olun. Studiyamızın qonağı yol əhvalatında Babək Umudov idi. Yol əhvalatı.